Bugün Gürcüstanda Qurban Bayramı qeyd olunur. Bayramda kəsilən qurbanlar kasıb ailələrə, qonşulara və yaxın insanlara verilir. Qurban Bayramının yaranma hekayəsi İbrahim Peyğəmbərlə bağlıdır. Belə ki, bir gün İbrahim Peyğəmbərə Allahdan vəhy gəlir ki, oğlu İsmaili dağ başında Allaha qurban etməlidir. İbrahim Peyğəmbər Allahın vəhyi ilə oğlunu dağ başına apararaq başını kəsmək istəyərkən bıçaq kəsmir. Cəbrail mələk səslənər. Ey İbrahim, sən Allahın imtihanından keçdin. Allah sənə qurbanlıq olaraq qoyun göndərmiş. İbrahim Peyğəmbər isə oğlunun əvəzinə Allahın göndərdiyi qurbanlıq qoyunu kəsər. Qurban bayramınız mübarək. Hər il olduğu kimi biz bugün də Qurban Bayramını qeyd edirik. Hal-hazırda Sadaqlı kəndindəyik. Mən fürsətdən istifadə edərək Marneoli müsəlmanlarını və bütöv Gürcüstanı bayram münasibəti ilə təbrik edirəm və xoşbəxtlik sülh arzulayıram. Hər il olduğu kimi biz də bugün Marneoli əhalisinə qurban payları payladıq. Mən bu cür bayramları və tədbirləri alqışlayıram. Bir daha müsəlmanların Qurban Bayramlarını təbrik edirəm. Bu gün bildiyiniz kimi müsəlman aləmində qurbanlıq bayramıdır. Bir qeyd edilir bütün dünyada. Mən bütün öz adımdan, izledim, Municipalitet adından bütün dünya müsəlmanları bugünkü gün münasibəti ilə təbrik edirəm. Onların Allah qəbul eləsin. Ancaq bugünkü gündə biz Marneoli Municipalitetin Sadaqlı kəndində hal-hazırda buluruq. Özünüz gördüyünüz kimi Türkiyənin insana verən dərinə federasiyonu var. Onun təşəbbüsünü, onun dəstəyini mümkün belə bir aksiya keçirilir. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Mən əvvələ Gürcüstandakı müsəlmanları və dünya müsəlmanlarını Qurban Bayramı münasibətilə təbrik edirəm. Neçə belə bayramlara çıxsınlar. Allah bu bayram vasitəsilə dünyamıza, birincidə devlətimizə huzur və əmin-əmanlıq versin. Bildiyiniz kimi Qurban Bayramı İbrahim əleyhissalamla İsmail əleyhissalamın qıssasından bəri davam edir dünyada. İbrahim əleyhissalam da ki, bütün peyğəmbərlərin babası kimi hesab olunur və buna məsələn xristianlar da, yahudilər də daxildir. Çünki İbrahim, yəni İbrahimdən bütün peyğəmbərlər törüyübdür. Bu İbrahimlə İsmail əleyhissalamların bu məsələsində, bu qıssasında bizim alacağımız ibrətlərdən birisinə də təslimiyyətdir. Bu təslimiyyət nədən meydana gəlir? Allahın İbrahim əleyhissalama vəhyi nəticəsində, yəni Allah buyurmuşdu ki, sən oğlunu apar, kəsəcəksən, qurban edəcəksən. Və bu əmrin qarşılığında İbrahim əleyhissalam heç tərəddüd eləmədi. Oğlunu, öz oğlunu daşın üstünə yatırtdı. Və nə atanın, nə oğlunun bundan xəbəri yox idi ki, bıçaq kəsməyəcək. Heç biri bilmədi ki, bıçaq kəsməyəcək. Amma Allah bilirdi, düzdür. Amma biz də indi bilirik, Quran-ı Kərimdən eşitmişik. Amma onlar heç biri bilmirdi və hər birisi də buna razı idi. Nədən? Çünki bu Allahın əmri idi. Və bu təslimiyyətdir, yəni Allaha təslim olmaq. Allaha təslim olduğum zaman Allah da nə ayırar insana, yəni qapılar açar və huzur əmin-əmanlıq olur. Və biz də dünya müsəlmanları olaraq və İbrahim əleyhissalamın, İsmail əleyhissalamın sünnəti olan, yəni babalarımızın sünnətini davam eləməkdəyik. Allah mübarək eləsin deyirik.